En sevdiğim seri çantamda ne var videosu. Çöldən gəlirəm, gəlin birlikdə baxaq. İlk öncə minnoş adaptörüm və qulaqcıqlarım. Sonra burada pullarım və kartlarım var. Pul qabıdan istifadə etmirəm çünki çantama yerləşmirlər. Burada Qoçayt kartım var. Hamıdan bir-bir fikir aldıqdan sonra öz bildiyin edən Qoç bürcü və iş telefonum var burada. Tez-tez dodaqlarımı yeniləmək üçün dodaq boyalarım var. Olmazsa olmaz saqqızım. Mütləq istifadəyə lazım olan salfetkalarım. Çantamdan əksik olmayan yara bandı həm çöldə kiminsə ehtiyacı olar və ya mənim ehtiyacım olarsa deyə çantamdan əksik etmirəm. Bəzən ağrı kəsici dərman da qoyuram insanlara və mənə lazım olar deyə. Güzgü və daraqlarım, hər bir qızın ehtiyacı olan və açarlarım. Minnoş sumkamın içindən çıxanlar bunlardır.